Bakının bir çox məhəlləsini qurd basıb. Sakinlərin sözlərinə görə qurdlar hətta evlərin içərisinə də daxil olub. Yavaş-yavaş başladı. Ağacın ucundan yeyə-yeyə gəldi. Ağacı tam yeyib qurtardı. İndi də bizi yeməyə keçib. Qala bilmirik, ətimiz ürpəşir. Paltar asırıq, götürəndə üstü bütün qurd olur. Nə qədər çırpsaq da düşmür. Hara zəng vururuq, deyirlər ki, bizlik deyil deyə Yasamal sakini şikayətçi narazılığını mətbuata bildirib. Məsələ ilə bağlı Bakı Şəhər İcra Hakimiyyəti Yaşıllaşdırma Təsərrüfatı Birliyindən bildirilib ki, ağaclar üçün ziyanlı olan Amerika kəpənəyi ilə mübarizə tədbirləri həyata keçirilir. Yasamal rayonunun İsmail Talıblı küçəsinə də əməkdaşlar cəlb olunub, problemin aradan qaldırılması istiqamətində işlər görülür.